Hoş gördük izleyiciler. Azərbaycanımız üçün, milletimiz üçün olduqca ağır dəqiqələrdə verilişimizi başlayırıq. Yəni, bu dəqiqələrdə aslında saatlar sonra doğmuş Şuşamızda Qondarma Qarabağ Respublikasının Qondarma Prezidentinin məhz Şuşamızda inaqurasiya mərasimi keçiriləcək. Və təbii ki, bu bizim üçün növbəti zərbə oldu qonşu düşmən Ermənistan dövlət tərəfindən. Və təbii ki, Azərbaycanda hakimiyyətin buna reaksiyası nədir? Siyasi partiyaların buna reaksiyası nədir? Ümumiyyətlə, ölkədəki ictimai-siyasi durum bizi Qarabağa qaytara bilərmi? Ölkədəki durumu necə dəyərləndirə bilərik? Bütün bu suallara cavab verməkdən ötürü Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu bugünkü verilişimizə dəvət etmiş. Mir Mahmud bəy, xoş gördük. Hoş gördünüz olsun. Ağır notlarla başladıq. Çünki gerçəkdən bugün 21 mayda çəkilir bu veriliş və bizim erməni müqabilində, ermənin bu attığı addım müqabilində millət olaraq gücümüzü ortaya qoymaqdan ötürü təbii ki, hər kəsin gözü prezident aparatına dikilib, hər kəsin gözü hakimiyyətə dikilib ki, hakimiyyət hər hansı bir radikal addım atacaq mı? Sizcə atacaq mı? Hələ saatlar qalır. Məncə çoxdan atmalıydı. Gecikib belə. Yəni, bu məsələdə gözlər dikilib, çox adamlar gözləyir və Azərbaycanda əslində o iki gündür başlayan bir kampaniya var sosial şəbəkədə, dağılır sosial şəbəkə və bu sevindirici haldır ki, milyonlarla Azərbaycan insanı konkret olaraq bu addımın atılmasını istəyir və tələb eləyir. Yəni, bu sevindirici haldır. Millətin ruhu ölməyib, təbii ruhu ölməzdi, amma həm də bu tələbkarlıq, bu etiraz, istək və həm də gözlənti çox böyükdür. Amma hakimiyyətdən bu addım atılmır. Hakimiyyət bu addımı atmır. Təəssüflər olsun ki, atmır. Məncə bu məsələnin kökündə başqa hallar var. Hakimiyyət bunu istəmir. Hakimiyyət qorxur. Hakimiyyət cəsarətsizlik göstərir. Və bugün Azərbaycanda əslində bütün oponentlərin də ən radikal mövqədə durub Azərbaycan hakimiyyətinin əleyhinə olanların da mövqeyini dəyişdirə biləcəyi bir gündür. Hakimiyyət normal bir addım atır, əmir verir Ali Başkomandan kimi və Ali Başkomandanın əmrini müdafiə naziri, nəhayətdə də bir əsgər, Azərbaycan əsgəri bir şərəfli bir əsgər yerinə yetirir və cıdır düzü bombardıman edilir. Bombalar yağır, qan içində boğulur o inaqurasiya. İndi düzdür, bizə üçün başqa məsələlər var, hər auditoriyada məsələni bir cür yanaşırlar, bir cür deyirlər ki, vaxtı bu 5-ci dəfədir, 4 dəfə haradayız. Yəni, bunu deyənlər də var. Amma da bundan o tərəfi olmaz. Ola bilsin ki, özlərini qorumaqdan ötürü adam Azərbaycan hakimiyyəti deyəcək ki, bilirsiniz, burada Rusiya faktoru var, cəhənnəmə var, Rusiya faktoru. Yəni, belə deyək, Ali Başkomandan nə üçün lazımdır ki? Bəli. Ali Başkomandan kim üçün yaşayır ki? Müdafiə naziri kimə lazımdır ki? Mir Mahmud bəy, belə bir fikir də var. Mən istəyərdim uzun illərin siyasətçisiniz və siyasətdə o mandatdan imtina etmə mədəniyyətini də əsasını qoyanlardan bilirsiniz. Yəni, şəxsi mənafiyinizi düşünməmişsiniz zaman-zaman, belə yaddaşlarda qalmışsınız. Hətta istiqlaliyyət, müstəqilliyimiz Azərbaycanın Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktının da imza eləyənlərdən biri kimi təbii ki, yaddaşlarda qalmışsınız. Mən istəyərdim həmin dönəmdən üzvbəri müşahidə etdiyimiz bir reallığı sizdən soruşam. Əlbəttə, reallıq olmaya da bilər. Təbii ki, bu sizin sualınızda cavabınızdan asılı olacaq. Belə bir fikir var ki, hərbi hərəkətlər, yəni Qarabağ müharibəsində hərbi dinamikanın yaranması hakimiyyətlərin dəyişməsinə səbəb olur. Məsələn, Xocalı faciəsindən sonra Mütəllibovun getməsi, Kəlbəcərdən sonra Xalq Cəbhəsi hakimiyyətinin getməsi və bugün yenidən hərbi hərəkətlər baş verərsə, mövcud hakimiyyətin getməsinə səbəb ola bilər. Bu, reallıqdır mı sizcə? Bu, hakimiyyətlər gəldi gedərdi. Necə deyirsiniz ki, biri Xocalıdan sonra, biri Kəlbəcərdən sonra gedib və s. belədir, gəldi gedərdi. Ömür də gəldi gedərdi. Əlbəttə. Və ona görə də bu cəhənnəm olsun hakimiyyətlər. Bu torpaq qalmalıdır. Şuşada bu inaqurasiya baş tutmamalıdır.
Və Azərbaycanın qeyrətinin üzərində, Azərbaycanın namusunun üzərində rəqs eləməklərə son vermək lazımdır. Torpaq namusdur da, torpaq qeyrətdir də. Hər şeydə o torpaq gedəndən sonra hər şeydə gedir. İndi bu məsələdə olacaqsa, gedəcəksə, əgər adam öz hakimiyyətindən, əslində sizin sualınız mənim sonuncu cümləmdən gəldi. Doğru. Yəni, o belədir və burada gedir geçsin, vətən qalsın, bu şəhadət qalsın, sonra normal bir ad qalsın, Zakir Həsənov milli qəhrəman olmaq şansını itirməsin. Gül kimi əlinə fürsət düşüb də bədbəxt olunun. Yəni, normal bir adam balası olsun, üzr istəyirəm. Nətər olur, bu Şuşada, üzr istəyirəm də, özü, deməli, Qacar İmperiyasının ən başda gedəni, ən bərk gedəni Şuşada öldürürlər. Şuşa 33 günü qalır. Şah Qacarı da belə. Və bu qalır, deyək ki, mühasirədə qalır, amma təslim olunur. İndi bir erməni dığası, bir rusun da göstərişi ilə bu məsələni həll edir. Hə, onda da zad vardı axı. Onda da ikinci Yekaterinanın təsiri vardı, onun burada vasitalı vardı, əsa göndərmişdi, nələr eləmişdi, bunlar da vardı da, bu himayədarlıq onda da vardı. Amma onda həm də qeyrət vardı. Onda Pənahəli xanın qurduğu, o Pənahabadın özünün bir möhtəşəmliyi vardı, bunlar vardı. Amma bugün bunlar yoxdur. Bugün bizim, yəni bizim deyəndə Azərbaycanın da, həm Ali Baş Komandanının, həm də Müdafiə Nazirinin, yəni bu saatlarda qəhrəman olmaq şansları var. Gül kimi şansları var. Özü də ki, bunu qaçırmasınlar əllərindən. Bu bir dəfə bir də verilməyəcək bu şans. Həsənov oldu da onun familiyası. Zakir Həsənov da Paşinyanla qardaşdılar. O onun təhlükəsizliyini təmin edir. Bu da orada icazə verir ki, bizim əskərimiz ora atəş açmasın. Mübariz yoxdur Azərbaycanda. Ən qədər var. Bizim şərəfli zabitlərimiz yoxdur. And olsun Allaha, o laf adam döyənlər yoxdur. O haqqı pozanlar var. İnsan haqqına girirlər, eləyirlər, vəhşicəsinə, Azərbaycan vətəndaşına arzqalar, kisə kimi götürürlər, atırlar filan da, qadın bilmirlər, uşaq bilmirlər, hətta onların içərisində namuslu adamlar var. Əmir veriblər ki, getməsin, eləməsin, 30.000, 35.000 pul verib, pulu batmasın deyə, deyir ki, bugün bu əməliyyatda iştirak edəyim, belə eləyir. Onların içərisində də vətən yolunda və ermənini yerində oturtmaq yolunda qabiliyyət sahibi olanlar var. Bundan istifadə eləmək lazımdır. Mir Mahmud Bey, maraqlı bir nüansa işarə etdiniz ki, indiyə qədər mövcud hakimiyyətə qarşı hətta müəyyən azacıq da olsa reaksiyası olmayanlar belə bu məsələdə artıq səs-səsə veriblər, etirazlarını bildirirlər. Belə bir durumda hakimiyyətin həm də ölkədə milli konsolidasiya yaratmaq imkanları yaranmışdır. Bax, bir bəhanədir, elə deyilmi? Məsələn, bir siyasi partiya sədrisiz. Bax, bu pandemiya dönəmində də müəyyən cəhdlər oldu. Məsələn, pandemiya dönəmi öncəsi siyasi partiyalarla görüşmək falan. Amma bizim üçün bugün ən böyük problem təbii ki, Qarabağ məsələsidir. Qarabağ məsələsində hakimiyyətin siyasi müxalifətlə bir araya gəlmək, bir siyasi diyaloq aparma imkanları var idimi sizcə? Və davam edirmi? Bu şans da itirilməyib. Məncə, bu addım atılsa, dünyanın gözünün qarşısında bu addım atılsa, bizim şərəfimizi qorumaq istiqamətində, milli şərəfimizi, qeyrətimizi qorumaq istiqamətində, dövlətin özünün dövlətçiliyini qorumaq istiqamətində İlham Əliyev bir addım atsa, bu efirdən sonra 90 dərəcə mən dəyişəcəm. Mənə kim nə deyirsə desin. Növbəti addımı atacaqsa əgər, deməli, başqaları da bir o qədər dəyişəcəklər. Bəlkə də hamı elə 180 dərəcə dəyişəcək ki, əlçə bu hakimiyyətlə, bax, bu indiyəcəm mən demirdim ki, bu heç bir iş görmək olmaz, Qarabağı azad eləmək olmaz, sən demə axırıncı şans var imiş. Buyurun, biz də sənin arxandayıq, biz də səndən çiyin-çiyinəyik, buyur, sən gedir əldə, buyur, bunu eləyək, eləyək bunu. Hər halda bizim veriliş yəqin ki, bu 21 may saat 18-dən sonra yayılacaq. Amma biz hələ də bu veriliş çəkilən anda belə ümidliyik ki, Azərbaycan hakimiyyəti bu rəzalətə qarşı təbii ki, müəyyən mövqe bildirəcək. Özdə bu bizim, üzr istəyirəm, birbaşa, birinci, bunun rəzaləti də, namussuzluğu da, şərəfsizliyi də konkret məsuliyyət daşıyan adamların üzərindədir. Sonra da hər birimizin üzərindədir. Millət olaraq, millət olaraq da bizim üçün çox baş aşağılıqdır və o dərəcədədir ki, kimdir bu adamlar, kimdir? Bunun dəstəyinin kim olmağını nasıl olmaq? Ay, nə bilim, İrandan bu gəlir filan, orada Gövhər ağa məscidi təmir olunub da, bilirsiniz ki, möhtəşəm təmir olunubdur filan və açılış eləyirlər oradakı
mədrəsəni veriblər. Deməli, Ermənistan və İran nə bilim nə əlaqələr komissiyası nəyisə qurublar və onlar orada müştərək işləyəcəklər o mədrəsədə. Açılışında yəni, son körpü qalmaqalı da göstərdik. Əslində qalmaqalı deyildi, acı reallığımız idi ki, İranla kifayət qədər ən yüksək səviyyədə əlaqələri var. Bu da bizim üçün yəni illərlə... Qardaş, biz iş görməyəndən sonra, mənim Ali Baş Komandanım, mənim deyəndə yəni bu ölkənin, yəni, yalnız və yalnız o Ali Baş Komandan vəzifəsini, o statusu yerinə yetirəndə mən də deyərəm, mənim Ali Baş Komandanım. Ki, belədir, səfərbərliyə eləsin. Biz danışdıq ki, bu verilişdən sonra siz qeyd etdiniz ki, əgər həmin o inaqurasiya mərasiminin Azərbaycan hakimiyyət tərəfindən bu və ya digər şəkildə müdaxilə olarsa, siz o... Mən şəxsən deyirəm, deyim ki, mənim cəbhəçilərim məni daşqalaq eləsə də, məni dörd parça eləsələr, edam eləsələr də, mən sözümün ağasıyam və mən dediyimi də eləyərəm. Mən bunu eləyərəm mən. Amma bu adam ortalığa bir mövqe qoysun, dağıtsın oranı. Məmmədiyarovdur, nədirsə, onun dili ilə yox, diplomatik dili ilə yox. İndi burada hələ bunlar nəzərdə tutular. Bu, burada inaqurasiya keçirdir. 2-3 gün bundan qabaqda bizdə rəsmi məlumat verirlər ki, Minsk qrupunun həmsədirlərinin növbəti görüşü haqqında razılaşma əldə olundu. Sənin boyu yerə soxun. Üzr istəyirəm, mədə hansı dildə deyirsən, mədəni dildə deyirsən, başa düşmürsən, diplomatik dildə deyirsən, başa düşmürsən, elmi dildə deyirsən, yanaşırsan ki, bir ziyalı kimi, adam balası kimi deyirsən, başa düşmürsən, səni elə bu cür çobut dildə demək lazımdır ki, sən adam deyilsən, səni hansı dildə, səni zopeynə başa salmaq lazımdır, sən danabaşsan, sən geri zəkalısın, sənin təmsil eləmək haqqın yoxdur, qeyrətin olsun da sənin. Ağa, ümumiyyətlə, bax, bu, hər halda biz hər il may ayı bizim üçün olduqca hadisələrlə zəngin aydı. Həm acılarımız var, Şuşa kimi, Laçın kimi, bax bu 21 mayda ona əlavə olur. Həm də 28 mayımız var. Həm də 28 mayımız var təbii ki. Biz bugün, bax bu may ayına qədər olan dönəmdə ölkədə karantin rejimi olub, ölkədə siyasi partiyalardan müəyyən dialoq cəhdlər olub, bəzi siyasi partiyalar geliblər, yetmirlər. Biz siyasətçi kimi, bir təbii ki, partiya sədri kimi, ümumiyyətlə, ölkədəki ictimai siyasi durumu son 3 ayda necə dəyərləndirə bilərsiniz? Bir, deyək ki, reallığa o qədər adekvat olmasa da, amma bir dəyişiklik, yəni münasibətlərdə bir dəyişiklik var. Bunu etiraf eləmək lazımdır. Bu dəyişikliyin adı da dialoq uzat deyil. Bu özü bu görüşdə iştirak edənlərdən birisiyəm mən də. Və burada deyiblər ki, tanışlıq üçün dəvət eləyiblər. İki dəfə dəvət edə bilər, tədbirlər üst-üstə düşüb gedə bilməmişəm. Üçüncü dəvətdə də indi ayıb olur da, belə deyək ki, deyiləndə, onsuz da faktiki düşüb, filan vaxtı alınmır. Mənim həmin saatdə tədbirim var. Azərbaycan Xalq Hərəkatının tədbiri var, gələ bilmirəm. Sonraki vaxtda alınmır yenə də. Üçüncü dəfə dəvətdə görüşürük. Görüşün adı da öncədən dəvətdə də deyilir, tanışlıq xarakterlidir. Sərəncam verilib, növbəti adamlar təyin olunub və deməli, o artıq adamın təyinatda adı da dəyişib, dadı, siyasi partilər və qanunvericilik nə bilim, nə məsələləri üzrə adam dövlət prezidentin köməkçisidir, tanış olmaq istəyir. Şöbəmdür. Şöbəmdür. Və bu cür belə, bu dialoq deyil. Yəni, bunun adı. Bu görüşdə də bu söhbətlər deyilib, o şeylər deyilib ki, onlar Azərbaycan naminə, dövlətçiliyin naminə və bugünkü mövcud şərait naminə edilməlidir. Nə üçün? Bugün konkret olaraq bu vəzifədə sənsən. Dedizmi? Əlbəttə. Və üzr istəyirəm. 3 ay keçib də üstündən, elə mi? Bilmirəm, deyəsən, fevral ayıdır. Fevral ayıdır. Yəni, bu dedik. Və burada nədir məsələ? Hətta təklif də elədik ki, bu təkcə fərdi. Dedik ki, fərdi tanışlıqdır. Bu təkcə fərdi tanışlıq olmasın. Yəni, Rüfət bəylə də görüşün, Azərbaycan siyasi elitasında, bu müxalifət düşərgəsində heç kəs ayrı seçkiliyi qoymayın, ardıcılığı da pozun. Özü belədir. Üstəyir, mən təşrif kimi demişəm, mən demişəm ki, mən dediyim hələ qanundur. Bu, belə pozun. Bax, bir radikal, bir də filan kəs. Mən kifayət qədər özümün obyektivliyinə inanıram, təvazökarlıqdan kənarda olsa, ədalət hissini itirməmişəm və bu məsələdə də ən qədər də nümunələrim var. Elçibəy zamanından üzbəri. Və bunlar da eləyin. Və hətta bəzən də qabağa salın. O ki, sizi görmək istəməyən var. Ha, birdən deyər ki, mən birinci qabağa düşdüm, belə olar. Dedi, sizə qədər 2-3 adamla görüşmüşük. Bəlkə də 3-4 adamla bilmirəm, belə bir şey. Dedim, belə. Məsələn, mən dedim, təklif deyirəm. Fikir elədi, söyləyirəm. Bu nə deputatlardır seçmişsiniz? Bu adamın özü qovulub səgər, heç özünə lazım deyil. Onu niyə seçmişsiniz? Sizə lazımdır o. Adam özünə lazım deyil. Demişəm onu.
Üzr istəyirəm. Qanunvericiliklə bağlı və s. ilə bağlı da deyirsiniz, yəni işiniz budur. Başa düşdüyümü deyirəm, mənim də qanunvericilik təcrübəm var. 15 il millət vəkili olmuşam, istiqlalçı millət vəkili olmuşam, belədir. Və siz dediniz ki, birisiz yox, yox, birincisiyəm. Mən heç nəyi təkrarlamıram heç kəsi. Və o imtina da var filan var, amma Azərbaycan naminədir bunlar. Mən vətəndaşlıqdan imtina eləməkdən ötürü Heydər Əliyevə müraciət edən adamam. Deputat ola-ola, millət vəkili ola-ola. Ki, bu iş düzəlsin, Elçi bəy Bakıya qayıtsın, bunu təmin eləyin, mən vətəndaşlıqdan imtina eləyirəm, ərizə yazıram, xahiş eləyirəm, belədir və məni vətəndaşlıqdan məhrum eləyin, çıxıb gedirəm Azərbaycandan. Bu iş düzəlsin amma. Bəli. Biz karantin dönəmində, pandemiya dönəmindən öncə də, həmin dönəmdə də və bugünə qədər də bəzi icra başçılarının həbs olunmasının, prokurorluq sistemində baş prokurorun dəyişilməsi, yeni hakimlərin təyin olunması nə gözləyirsiniz Azərbaycanda, nə baş verir? Bizim deməli bu aldadıcı bir gedişlərdir. İlham Əliyev də, DTX da, prokurorluq da əzbər bilirlər ki, nə necə idi. Sadəcə bu iş planıdır, həftəlik, ondan sonra aylıq, rüblük iş planıdır. Bu hakimiyyətin şansı nə qədər olsa da, Allah qismət eləyib də hakimiyyət. Bu qismət olmasa, bu tərəfində deyək də, mümkün olan şey deyil ki, qismət eləyib, amma hakimiyyətin ağlı yoxdur. Bax, pandemiyadan istifadə eləyə bilərdi. Düzdürmü? Bu karantin dövründə kifayət qədər. Bunu da tərsinə istifadə elədi. Ərzaqlar paylandı, 190 manat paylandı. Nəyə istifadə eləyə bilərdi? Xeyrinə, öz xeyrinə, millətin də xeyrinə, özünün də nüfuzunu qaldıra bilərdi. Bilirsiniz, dünyada pandemiya dönəmində də və yaxud da təbii fəlakət dönəmində də siyasi dialoglar da yaranıb. Yəni, İndoneziya təcrübəsi var, İspaniya var. Bu tövlükdə bu istənilən adam bunu eləməlidir, çoban da bunu eləyər. Deyib ki, bunu eləmək lazımdır ki, fürsət düşüb də əlbə. Xeyrxahlıq eləməlisən də belədir. Sən buradan 190 manat ayırırsan, sahibinə çatmır cəhənnəmə. Başqasını da 100 manat cərimə eləyirsən. İndi xəbəriniz var da bilirsiniz. Sonra da əlavə elədilər də 200 manat elədilər. Şənbə və bazar günləri cərimələr oldu 202 manat. Bayram günləri cərimələr oldu 202 manat qaydaları pozanlar üçün. Və yadda oldu 101 manat. O adi günlərdə də 101 manat. Və bu adamlarla cərimə ilə heç yerdə yoxdur elə şey. Cərimə ilə adamları yola salırlar, nizamlayırlar filan və yaxud adamları tutmuşsunuz filan da hər kəs də bilir də bu məsələlər nədir? İcra başçıları həbs olunur. İcra başçısını nə Rüfət bəy təyin eləyib, nə mən. Filan X-i tutursan. Yerinə də budur. Bunların hamısı belədir. Bu baş prokuror ki, azad olunca. Bu getdi ki, bu getdi. Getməlidir Kürdəxanıya, bunu göndərdilər belədir. Telefonla danışdı, yola saldı. Və onun yerinə kimi gətirdi? Korrupsiya qarşı mübarizə idarəsinin rəisini. Ölkədə də bütün korrupsiyadır. Deməli, bu da işləməyib də, yerində olmayıb. Bu, Ali Məhkəmənin sədrini niyə saxlayırsan? Konstitusiya Məhkəməsinin sədri kimə lazımdır? Bu baş prokuror, nə bilim, o getdi, bu getdi, bunlar kimə lazımdır? Nə bilim, belə nə qədər istəsən də bunların hamısı bir çulğalaşmış bir yerdədir. Və bunların hamısı Azərbaycanda vətəndaşın başını aldatmaqdan başqa bir şey deyil. Ağa, özləri də başlarını girdirlər. Biz verilişin sonuna çatdıq, amma mən təbii ki, həm Aqsaqqal kimi, həm bir siyasi xadim kimi sizdən bugün nə etməli sualını soruşmaya bilmərəm. Nə etmək? Bir millət olaraq nə etməliyik? Dövlətin missiyası nədir bundan bağlı? Bizim qadağalarımız vicdanımızı sustura bilməz. Bu, Əli Əsədovun qadağaları var da, qərargah, operativ qərargah, onun qadağaları var. Ki, 10 nəfərdən artıq adam olmaz. Belədir. Biz milyonlardan adam ayağa qalxmalıyıq. O, sosial şəbəkədə ayağa qalxan adamlar var, onlar küçədə olmalıdır. Bu, döyüşən insanlarımız var, qazilərimiz. Özünü yandırdılar, təsir eləyəmədilər, ayağa qalxmalıdırlar. Bütün siyasilər bir yerdə olmalıdırlar, mən səhərə qədər efirlərdə olmuşum. Bugün səhər saat 6-7-nin yarısında istirahətə getmişim. Yəni, belə. Və hər kəs ayaqda olmalıdır. Ayaqda olmalıdır, hakimiyyət də görməlidir ki, hamı ayaqdadır. Hakimiyyət özü də ayaqda olmalıdır. Ayaqda olmalı necə? Sivil mübarizə, aksiyalar, belə məzəb? Yox, bir tələb eləməlidir ki, bax, burada danışmırıq, demirik. İndi bu 24 dəqiqədə cəmatın da, izləyicinin də vaxtını aldıq, sizlərin də vaxtı uzaldıq, belədir ki, bu işləri görmək lazımdır. Nə yetməli sualına? Ali Baş Komandan əmri verməlidir, millət də küçəyə çıxmalıdır, ordu oranı dağıtmalıdır, biz də küçələrdə olmalıyıq, biz də ordunun arxasında durmalıyıq. Vəssalam, tamam. Yəni, bu Qarabağla bağlı konkret bunu eləmək lazımdır. Onun ardınca artıq, bundan sonra hökumətin də planlaşdırdığı, o görüşə ki, dialog deyirik, tanışlığa da dialog deyirik, artıq dialog avtomatik alınır. Hər kəs bir arada. Yəni, predmet də Qarabağdır. Və predmet də Qarabağdır. Və bitdi məsələ. Yəni, bunun üçün də üzr istəyirəm. Çox elə deyək ki, bir cahanşumul, nə bilim, təcrübəyə malik olmaq, poliglot olub 7-8 dil bilməyə də ehtiyac yoxdur. Sadəcə olaraq, millətin öz
dərdini öz dili ilə ifadə eləmək lazımdır. Millətin öz dilini bilmək lazımdır ki, dərdini ifadə eləyəsin. Çox təşəkkür edirəm. Sizə təşəkkürlər, sağ olun. Biz yenə deyirəm, biz bədbin notlar üzərində başladıq. Çünki əslində millət olaraq biraz ümitsizik bu məsələdə. Bəlkə də ümitsiz də deyilik, bədbin olmaqda da bəzən... Kəramətin bilirik. Kəramətin bilirik, təbii ki, ağa. Ona görə biz bədbin notlarla başladıq, amma bədbin notlarla qarmaq istəməzdim. Mən inanıram ki, yol xəritəsini kifayət qədər Mir Mahmud bəy dedi. Mən elə gəlir ki, bu verilişimizdə izləyənlər üçün də bu maraqlı olacaq. Yol xəritəsi nədən ibarətdir? Bir siyasi partiyanın sədri uzun illər həyatını siyasətə həsr etmiş bir insanın dilindən eşitdik. Bugünkü verilişimizdə 24 dəqiqə Klassik Xalq Cəbhəsinin sədri Mir Mahmud Miralıoğlu ilə birlikdə olduq. Sağ olun, sağ olacaq. Təşəkkürlər. Sağ olun, var olun. Sağ olun. Diqqətlə baxın Cıdır düzünün füsunkar mənzərəsinə və ermənilərin at oynatdığı tarixi abidələrimizə. Ermənilərin 1828-ci ildə Qarabağa yerləşdirilməsindən sonra zaman-zaman havadarlarının köməyi ilə əsrlərdən bəri bu torpağın sahibi olan azərbaycanlıları soyqırıma uğradaraq təmizləmək işləri həyata keçiriblər. Qondarma andışma mərasimindən öncə Arayı Kartunyan yaxın keçmişdə qədim adı ilə saxta yaradılan piri ziyarət edib andışdı. Bu görsəllər də keçən əsrin əvvəllərində ermənilərin Şuşada törətdiyi qanlı terrorların, dağıntıların izləridir. Adımı qoyum sənə, səni də yana-yana atalar sözü var. Özlərinin törətdiklərini azərbaycanlıların ayağına yazan ermənilərin Şuşada ucaltdıqları xatirə abidəsini Arayıq qondarma andişməyə getmədən öncə ziyarət etdi. Baxın, Şuşadır. Ermənilər qədim Şuşanı yerlə bir edərək yeni binalar inşa ediblər. Dərindən ah çəkməkdən başqa hələ ki bir şey edə bilmirik. Çox təəssüf. Qondarma andışma mərasimi 21 may 2020-ci il axşama doğru saat 18-də burada Şuşa Gənclik Mədəniyyət Sarayında olacaq. Və başlayır. Həm beynəlxalq ictimaiyyət, həm də Azərbaycan dövləti tərəfindən rədd edilən seçki şousunun davamı nə yazıq ki, qanayan yaramız, ağrımız olan Şuşada qondarma andışma mərasiminin baş tutması idi. Təbii ki, qondarma mərasim danışıqlar prosesini pozmağa hədəflənmiş bir təxribatdır və sülhə cəhddə yalnız riyakarlıq olduğunu göstərir. Erməni Şuşada and içdi. Biz də kənardan əli qələm tutan, ağzı söz söyləyən, yanıb yaxlanlarsa kök sötürüb, az qala dünyanın ən güclü ordularından biri sayılan Azərbaycan ordusunun terrora qarşı lüləsini o mərasim yerinə tuşlayaraq əməllicə dərs verəcəyini xəyal edirdik. Azərbaycan bu cür hərəkət etsəydi belə, heç bir ölkə, heç kəs onu günahlandırmazdı. Çünki Azərbaycan işğal altında olan doğma torpaqlarını düşmən tapdağından azad edirdi. 3 nöqtə.